Qoç. Əzmkarlıq göstərin və əvvəllər demək olar ki, qeyri-mümkün görünən hədəfə nail olmaq şansınız olacaq. Uğur ən cəsarətli cəhdlərinizi müşayiət edəcək. Bundan əlavə, yaxınlıqda istənilən vaxt dəstək üçün müraciət edə biləcəyiniz insanlar olacaq. Son zamanlar xeyli problem yaradan maliyyə məsələləri həll olunacaq və dərhal özünüzü daha inamlı hiss edəcəksiniz. İstənilən çətinliyin, hətta ən mürəkkəb problemin öhdəsindən gələ bilərsiniz. Sizi və yaxınlarınızı çoxdan bəri narahat edən suala cavab tapmaq ehtimalı az deyil. İntellektual potensialınızın səviyyəsi yüksəkdir. Əla ideyalardan birini reallaşdırın. Ünsiyyət yeni müttəfiqlərin axtarışı üçün əlverişli zamandır. Ətrafınızdakı insanlar işlərinizə adi haldan qat-qat tez-tez qarışacaqlar və bu, çətin ki, xoşunuza gəlsin. Səhər anlaşılmazlıq və mübahisələrdən qaçmaq çətin olacaq. Başqalarına niyə belə etdiyinizi sakitcə izah etmək çox səbr tələb edəcək. Müsbət tendensiyaların təsiri zaman keçdikcə artacağı üçün günün ikinci yarısı birincidən çox daha xoş keçəcək. Faydalı fəaliyyətlər, vacib görüşlər və istirahət üçün uyğun zamandır. Sirri açmaq üçün məlumat aramalı, əlaqələrdən yararlanmalı, sorğu-sual etməlisiniz. Kiminsə unikallığı təxəyyülünüzü məşğul edir, amma mümkün münasibətlərin məna və perspektivlərini hələ tam anlamayıbsınız. Yaxın günlərdə situasiya qəflətən dəyişə bilər. Maraq obyektivinizin fərqli olacağı istisna deyil, dostlarla təmaslar və romantik görüş yaxşı keçəcək, yaxınlarınızla münasibətlərdə güzəştə meyilli olun. Belə davranış münaqişə və ixtilafların qarşısını alacaq, günün ilk yarısında bütün ciddi məsələlərlə məşğul olmalısınız, ikinci yarıda diqqətinizi cəmləmək nəzərə çarpacaq dərəcədə çətinləşəcək. Uğursuzluqlarla qarşılaşsanız da, onların öhdəsindən gələ bilərsiniz. Şəxsən ön planda ola biləcəyiniz bir prosesdən keçirsiniz. Bütün arzu olunmaz problemləri geridə qoya bilərsiniz. Bu prosesdə təfərrüatların vacib ola biləcəyini xatırlamalı və addımlarınızı buna uyğun atmalısınız, sizi şadlandırmağın bir yolunu tapacaqlar. Buğa. Bu sakit, uğurlu gün əvvəllər başlayan işləri tamamlamaq üçün idealdır. Əvvəllər görmək mümkün olmayan işlərin öhdəsindən tez gələcəksiniz və təşkilati məsələlərin həllində heç bir problem olmayacaq. Ola bilsin ki, tanıdığınız birinin köməyinizə ehtiyacı olsun. Rəvan olmayan, gərgin gündür. Mühüm qərarları müstəqil şəkildə yaxın ətrafınızdakı insanların məsləhətlərinə əsaslanmadan intuisiyanıza güvənərək qəbul etsəniz, yanlışlıqlara yol verməyəcəksiniz. Kommersiya fəaliyyəti, anlaşma və sövdələşmələr alış-veriş üçün əlverişli gün deyil. Tələsməyə dəyər, günün birinci yarısı xüsusilə yaxşı nəticə verəcək, mürəkkəb və vacib məsələlər, çətin məsələlərin həlli üçün əlverişlidir. Əvvəllər çox səy göstərdiyiniz işləri uğurla başa çatdıracaq və nəticədən razı qalacaqsınız. Bu dövr ünsiyyət üçün də əlverişli olacaq. Yeni dostlar və müttəfiqlər tapacaqsınız, faydalı əlaqələr quracaqsınız, gün ortadan sonra yəqin ki, dincəlmək, diqqətinizi qayğılardan yayındırmaq istəyəcəksiniz. Planlaşdırılan bəzi işlər sonraya təxirə salına bilərsə, bunu etməlisiniz. Səyahət yaxşı keçəcək, sevdiyiniz insanla yaxşı vaxt keçirəcəksiniz. İşlərinizin axarını günün ilk yarısında müəyyənləşdirin və nəyi nə zaman görəcəyinizə qərar verin. İşlə bağlı tərəfdaşların sayını artırmaq, dostlar və hətta qonşularla yeni iş birliyi qurmaq olar, səfər və səyahət, ailə üzvləri, yaşlı qohumlarla istirahət üçün axşam saatları əlverişlidir. Sevdiyiniz insanla münasibətlərdə anlaşılmazlıq yarana bilər. Narahat olmayın, ciddi münaqişə yaranmayacaq, əvvəllər planlaşdırılmayıbsa, böyük alış-veriş etmək məsləhət deyil. Biznesinizlə bağlı mühüm qərarlar ərəfəsindəsiniz. Bugün işlədiyiniz insanlarla mübahisələrdən qaçınmalısınız. Ani qərarlar peşmanlıq gətirə bilər. Mövcud şərtlərinizi qorumağa çalışmalı və günü sakit keçirmək üçün əlavə səy göstərməlisiniz. Şəxsi həyatınızda partnyorunuzla ünsiyyət qurmaq cəhdləriniz nəticəsiz qala bilər. Uzun müddət xatırlayacağınız gözlənilməz hədiyyələr, romantik sürprizlər ola bilər. Əkizlər. Bugün üçün böyük planlarınız varsa, kiminsə sizə dəstək verməsini və ya kömək təklif etməsini gözləmədən onları özünüz həyata keçirməyə başlayın. Bu, nəinki vaxta qənaət edəcək, həm də yorucu izahatlardan və uzun, mənasız mübahisələrdən qoruyacaq.
bəxtə və uğura bel bağlamayın. Bugün əldə edəcəyiniz hər şeyə görə qətiyyət, iradə və əzminizə minnətdar olmalısınız. Təhsil, informasiya, bilik və bacarıq əldə etmək üçün yaxşı gündür. Dünya görüşünüzü artırın. Yaradıcılıq potensialının səviyyəsi yüksəkdir. Çari işləri başa çatdırın. İşgüzar və ya yazın münasibətləriniz olan insanlarla təmaslarda səbəb olsa belə, onları sərt tənqid etməyin. Tanıdığınız insanlar və ya iş yoldaşlarınız mühüm qərarların gərgin axtarışında olduğu vaxtda bəxtiniz gətirəcək, çətinliklər yeni sərfəli işə çevriləcək, şəxsi münasibətlərdə dəyişikliklər ola bilər. Yaranmış situasiyanı dürüst qiymətləndirin, doğru qərarlar qəbul edin, yaxınlarınızla ünsiyyətdə gərəkli sözləri deyin. Gün zəngin və parlaq olacaq və şübhəsiz ki, çoxlu faydalı məlumatlar və ruhlandırıcı xəbərlər gətirəcək. Bəzi əkizlər planlarını yenidən nəzərdən keçirəcək və onlara dəyişikliklər edəcək. İntuisiyanıza qulaq asın, o sizə necə hərəkət edəcəyinizi söyləyəcək. Mübahisələrdən və münaqişələrdən tamamilə qaçmaq çətin olacaq, həm iş yerində, həm də evdə baş verə bilər. Bununla belə, ciddi münaqişələrə yol verməyəcəksiniz, başqalarına düzgün yanaşma tapacaqsınız, onlara müsbət yöndə köklənməyə kömək edəcəksiniz, sizinlə müqayisədə daha az həyat təcrübəsi olan insanlar sizdən yardım istəyəcəklər. Gün istirahət üçün mükəmməldir. Ətrafınızı dəyişdirmək və bəzi maraqlı yerləri ziyarət etmək fürsətini qaçırmayın, şübhəsiz ki, çoxlu müsbət emosiyalar alacaqsınız. Öz dərinliklərinizlə qarşılaşmağa çalışmalısınız. Səhv başa düşülməyə açıq olduğunuz bu gün nə lazımdırsa etməlisiniz. Davranışınızın hər baxımdan həll edici ola biləcəyi bir günə qədəm qoyursunuz. Düşüncələrinizə uyğun hərəkət edərkən bir az daha planlı olmalısınız. Əlinizdən gələni etdiyiniz müddətcə heç bir problem və ya problem olmayacaq. Xərçəng. Vacib məsələlərin müzakirəsi üçün əla gündür. Hətta əvvəllər başqasının nöqteyi nəzərinə məhəl qoymayanlar belə sizin fikrinizi dinləyəcəklər. Yeni tanışlar kömək təklif edəcək və bu faydalı olacaq. Və düşmənləriniz də sizə bir addım yaxınlaşacaqlar. Burada ehtiyatlı olmalı və intuisiyanıza çox diqqətlə qulaq asmalısınız. O sizə kimə güvənə biləcəyinizi söyləyəcək. Bir çox problemlərin həlli üçün əlverişli zamandır. İntizamlı, ciddi, xırdalıqlara və detallara diqqətli olun. Mühüm məsələni unutmayın. Aktual məsələlər və planları yaxınlarınızla müzakirə etmək olar. Yaxın perspektivə hesablanmış ideyaları təhlil edin. Bugün yaranacaq tanışlıqlardan biri yaşamınızda mühüm rol oynaya bilər. Bugün çətinliklərdən tamamilə qaçmaq çətin olsa da, müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Qarşınızda maneələr yarana bilər, lakin siz mütləq onları aradan qaldırmağın bir yolunu tapacaqsınız. Keçmişdə qazanılan biliklər kömək edəcək. Məhz onların sayəsində səhv etməyəcəksiniz, bədxahların qurduğu tələlərə düşməyəcəksiniz, bugün ağlınıza gələn fikirlərə diqqət yetirin. Onları dərhal həyata keçirmək mümkün olmaya bilər, ancaq planınıza mütləq qayıdacaqsınız. İşdə indiyədək mübhəm qalan amillər hadisələrin inkişafında əhəmiyyətli rol oynayacaq. Hərgah hansısa mövzu ilə maraqlanırsınızsa, intuisiyanıza güvənin. Səhhətinizə fikir verin. Qüvvəniz artsa da, istirahətə yetərincə vaxt ayırın, yeni məqsədə çatmaq asan olmasa da, yeni təcrübə əldə edəcək, mövqələrinizi möhkəmləndirəcəksiniz. Yaşlı qohumlarla ünsiyyət, ailəvi tədbirlər üçün əlverişli zamandır, dostlarla görüşlər sizi sevindirəcək. Birlikdə əla vaxt keçirəcəksiniz, dərhal həyata keçirmək istədiyiniz ümumi planların ortaya çıxması mümkündür. Bugün ətrafınızdakı insanlarla ünsiyyət qurmaqda çətinlik çəkməyəcəksiniz. Sərhədlərdəki fəaliyyətinizdən lazımi şəkildə faydalana bildiyiniz müddətcə çox çətinlik çəkməyəcəksiniz. İçində olduğunuz vəziyyətlərə uyğun hərəkət edə bildiyiniz müddətcə çox probleminiz olmayacaq. Onu da bilməlisiniz ki, tarazlıqları məcbur etməsəniz, istədiyinizə nail olmaq çətin olmayacaq, gün ailə tədbirləri üçün də münasibdir. Şir faydalı işlər üçün münasib gündür. Onların sadə və ya mürəkkəb olmasının fərqi yoxdur, hər halda siz əla bacaracaqsınız. Bir çox şirlər çoxdan qazandıqları təcrübədən faydalanacaqlar. Onun sayəsində bürcün nümayəndələri hətta kiçik səhvlərə də yol verməyəcəklər.
bir sıra məsələlərin həlli üçün əlverişli gündür. Sürətli, qətiyyətli, aktiv olun. Qarşınıza qoyduğunuz məqsədlərə çatın. İdeyalarınızı reallaşdırmaq üçün gərəkli insanları tapın. Alışveriş üçün əlverişli zamandır. Amma bədxərclik etməyin, əla fiziki formada olun, çünki sizi qarşıda çətin məsələlərin çözümü gözləyir. İşlər çox olsa da yorulmayacaq və özünüzü əla hiss edəcəksiniz. Dostlarla keçirilən vaxt sizə xoş emosiyalar bəxş edəcək. Romantik görüşün təəssüratları uzun zaman unudulmayacaq. Baş verə biləcək hadisələrə hazır ola bilməsəniz də çətinlikləri cəsarətlə qarşılayın. Əminlik və qətiyyətiniz yaxın ətrafınızda olan insanlara da müsbət təsir göstərəcək. İşləri dalbadal, ideal qaydada yerinə yetirməyə çalışmayın. Prosesdən razı qalmağa can atın. Konkret fəaliyyət ideyaların gerçəkləşməsi məsləhətdir. İşdə və ailədə ciddi məsələlərə diqqət ayırın. Bugün işinizi diqqətlə planlaşdırmalısınız. Tamamlanmalı olan işiniz işinizdə problemlər yarada bilər. Vəsvəsəniz ən pis düşməniniz ola bilər. Şəxsi həyatınızda partnyorunuzla bağlı ailə üzvləri ilə mübahisə edə bilərsiniz. Əgər hisslərinizə əminsinizsə, yaşadıqlarınızın arxasında dayanmalısınız. Günün ilk yarısında əlverişli olan emosional fon sonradan daha da gərginləşəcək. Hansı fəaliyyətlərin əhvalınızı yüksəldə biləcəyini düşünün və onlara vaxt ayırın. Mümkünsə sizi tez-tez tənqid edən və ya xoşa gəlməz ifadələr söyləyənlərlə ünsiyyəti azaldın, belə insanlar sizi uzun müddət narahat edə bilər. Qız, vacib söhbətlər, dəstəyini almaq istədiyiniz insanlarla görüşlər üçün münasib gündür. Yeni tanışlar qazanmaq və adətən yalnız başqalarının çatışmazlıqlarını görənlərin rəğbətini qazanmaq sizin üçün asan olacaq. Həm dostluq, həm də romantik münasibətlərin başlanğıcı mümkündür. Ancaq onlar istədiyiniz qədər tez inkişaf etməyəcəklər. Əlverişli, münasib gündür. Müsbət təmayüllərin təsiri güclənir. Enerjinizi məntiqli istiqamətə yönəldin. Etibarlı müttəfiqlərə bel bağlaya bilərsiniz. Onlar sizə dəstək verəcək, məsləhətlərini əsirgəməyəcəklər, diqqət və enerjinizi sizə gərəkli istiqamətə yönəldin. İkinci dərəcəli məsələləri təxirə salın və ya başqasına həvalə edin. Günün başlanğıcı işgüzar görüşlər, iş haqqında söhbətlər, müttəfiqləriniz kimi görmək istədiyiniz insanlarla ünsiyyət üçün münasibdir. Yaxşı təəssürat yaratmaq çətin olmayacaq, fikirləriniz çoxlarının xoşuna gələcək. Əvvəllər heç kimə kömək etməyən insanlar sizə dəstək verəcək və lazım olan hər şeyi edəcəklər. Alınan məlumat, gələn informasiya qəfil situasiya yaradaraq tanış və mühüm predmetlə bağlı biliklərinizi artıra bilər. Şəxsi münasibətlər üçün uğurlu gündür. Lakin unutmayın ki, baş verənlər ilk baxışdan göründüyündən fərqli əhəmiyyət daşıyacaq. Ehtiyatsızlıq edərək kiməsə boş ümid verməyin, istək, niyyət, zəifliklərin əsiri olmayın. Mümkünsüzü tələb etməyin. Tənbəllik və ətalətin öhdəsində nə qədər tez gəlsəniz, bir o qədər yaxşıdır. Nüfuzlu insanla görüş, mühüm hesab etdiyiniz istənilən məsələnin müzakirəsi üçün əlverişli zamandır. Uzaqdan xoş xəbərlər və maraqlı təkliflər ola bilər. Siz onlara məmnuniyyətlə cavab verəcəksiniz və peşman olmayacaqsınız. Xüsusilə ailəvi yola düşən qızlar üçün səyahətlər uğurlu olacaq. Sizinlə eyni fikirdə olan insanlarla görüşmək istəyəcəksiniz və xoşunuza gələ biləcək şeyləri paylaşmağa çalışacaqsınız. Hədəflərinizdən kənara çıxmadığınız müddətcə heç bir problem və ya problemlə qarşılaşmayacağınız da vacibdir. Ümumiyyətlə, sizi həzz ala biləcəyiniz bir gün gözləyir. Güclə bütün problemlərin öhdəsindən gəlmək şansınız var. Tərəzi. Sizi gərgin və maraqlı gün gözləyir. Əhəmiyyətli şeyləri təxirə salmamaq daha yaxşıdır. Onlara səhər başlayın, sonra istədiyiniz nəticəni tez əldə edəcəksiniz. Ola bilər ki, iş və ya bizneslə bağlı yeni ideyalar yaransın, bəzi tərəzilər yeni gəlir mənbəyi tapsınlar. Kariyeranızın inkişafının asılı ola biləcəyi insanlarla qeyri-formal şəraitdə ünsiyyətdən imtina etməyin. Belə şəraitdə qarşı tərəfdə özünüzlə bağlı xoş təəssürat yarada bilərsiniz. İncə zövqlü, əla tərbiyəli insan təsiri bağışlamağa çalışın. İctimai həyatda iştirak, dəvət aldığınız tədbirə qatılmaq üçün yaxşı zamandır.
diqqət mərkəzində olmağa çalışın. İllüziyalar qurmayın. Bugün sizə nə özünüzdən, nə də başqalarından çox şey gözləməyərək vəziyyətə realist baxmaq bacarığı kömək edəcək. Yeni ideyaları həyata keçirməyə başlamazdan əvvəl onu indi etməyin lazım olub-olmadığını düşünün. Köhnə tanışların verdiyi məsləhətləri dinləməyə dəyər. Bugün başqa insanlarla ünsiyyət qurmaq sizin üçün asan olacaq. İntuisiyanız onlara yanaşma tapmağa, ünsiyyətdə düzgün ton seçməyə kömək edəcək. Yəqin ki, xoş tanışlıq baş tutacaq. Bu, tezliklə sizin üçün vacib olacaq uzun bir dostluq və ya romantik münasibətə yol aça bilər. Rəqiblərlə ehtiyatlı olun, həyatınızı mürəkkəbləşdirən problemlərdən fayda əldə etməyə can atın. Çoxdan bəri təxirə salınan, yarımçıq qalan işi başa vurun. Fiziki iş üçün əlverişli gündür. Şəxsi münasibətlərdə diqqətli olun, vədlərinizi yaddan çıxarmayın, hüquqi məsələlərin həlli, qanunların öyrənilməsi, vəkillərlə məşvərət üçün əlverişli zamandır. Alış-veriş etmək, daşınmaz əmlak almaq olar. Yaxşı gəlir əldə edə bilərsiniz, başqaları ilə ünsiyyət qurmaq asan olacaq. Əvvəllər sizi heç başa düşməyənlərlə belə tez bir zamanda ümumi dil tapacaqsınız. Ani inkişaflarla qarşılaşa bilərsiniz. Həyati məsələlərdə səbirsiz ola biləcəyiniz üçün gözlənilməz inkişaflar gündəmə gələ bilər, ancaq şəxsi məhdudiyyətlərinizin fərqində olduğunuz müddətdə bütün inkişafı öz xeyrinizə çevirə bilərsiniz. Məntiqiniz gün ərzində ən böyük köməkçiniz ola bilər. Psixi olaraq özünüzü çox yaxşı hiss etməsəniz belə, qısa müddətdə sağalmağın yollarını axtarmalısınız. Artıq darıxdığınız köhnə tanışlar ziyarətə gələ bilər. Onlarla görüş nəinki xoş, həm də ruhlandırıcı olacaq. Əqrəb, həyəcanlanmayın. Bugün çox şey soyuqqanlılığınızı qoruyub saxlamağınızdan, məlumatlı qərarlar qəbul etməyinizdən və keçici emosiyalara qapılmamağınızdan asılı olacaq. Əlaqələrinizdə də daha diqqətli olmalısınız, bugün ətrafınızda çoxlu şübhəli şəxslər olacaq. Enerji potensialı səviyyəniz yüksəkdir. Bir yerdə duruş gətirə bilmirsiniz. Daim nə işləsə məşğul olmaq istəyirsiniz. Həmin işlərin faydalı olmasına çalışın. Vaxtınızı və qüvvənizi sərf etmək üçün səhih istiqaməti sizə deyə biləcək insan yanınızda olarsa, əladır. Hadisələrin sizə gərəkli istiqamətdə spontan inkişafını da gözləmək olar. Kiçik incikliklər və qəlb yaraları emosiyalar tufanı yarada bilər. Ətrafınızdakı insanlar inadkar və yanlış mövqelərində qətiyyətlidirsə, qapını çırpmayın. Mövcud situasiyanı, xüsusilə də problemləri dəqiq müəyyənləşdirib dəyərləndirin. Mümkün qədər çox yeni informasiya əldə etməyə çalışın, köhnə dostlar və ya uzaq qohumlardan xoş xəbərlər ala bilərsiniz. Ünsiyyət üçün yaxşı gündür. Bugün başqaları ilə ünsiyyət qurmaq təəccüblü dərəcədə asan olacaq, hətta əvvəllər əlaqə qurmaqdan çəkinən adamlara belə bir yanaşma tapacaqsınız. Yeni iş və ya əməkdaşlıq təklifləri ehtimal olunur. Onlara cavab verməyə tələsməmək daha yaxşıdır. Hər şeyi düşünmək üçün kifayət qədər vaxtınız olacaq, ev işlərinin öhdəsindən gəlmək, gündəlik problemləri həll etmək asan olacaq. Qonaqlar gün ortadan sonra gözlənilmədən gələ bilərlər. Onların gəlişinə çox xoşbəxt olacaqsınız. Hədiyələr, xoş sürprizlər də istisna deyil, istənilən yeni işə başlamaq üçün əlverişli gündür. Şəxsi münasibətlərdə yaxşılığa doğru ciddi dəyişiklik ehtimalı az deyil. Yetər ki, təşəbbüskar olasınız, imiclə eksperimentlər, yeni obraz axtarışı üçün münasib zamandır, gün ev işləri və bəzi gündəlik məsələlərin həlli üçün münasibdir. Burada heç bir çətinlik olmayacaq və yaxınlarınız hər işdə kömək etməkdən məmnun olacaqlar. Enerji baxımından özünüzü yenilənmiş hiss edəcəksiniz. İçində olduğunuz vəziyyətlər mürəkkəb olsa da, onların öhdəsindən gəlmək şansınız var, sərhədlərdə hərəkət etməyə çalışarkən çətinliklərlə üzləşə biləcəyinizi unutmayın. Səbirli olmağınız lazım olan bir prosesdən keçirsiniz, dostlarınızı ziyarət edə və ya onları öz evinizə dəvət edə bilərsiniz, istənilən halda yaxşı vaxt keçirəcəksiniz. Ox atan, məsləhətlərə qulaq asmağa dəyər. Sizi çoxdan tanıyan insanlar bugün sizə necə davranacağınızı söyləyə və işdə səhvlərdən qaçmağınıza kömək edə bilərlər. Xüsusilə tamamilə yeni bir işə başlasanız, imkanlarınızı çox qiymətləndirməməyə çalışın.
Uğur kazanmak şansınız var, lakin bunun tez ve çetinlik çekmeden baş vereceğine inanmak lazım değil. Mühim işleri təxirə salmayın. Bugün başladığınız bütün işlerde uğura nail olabilirsiniz. Hansı layihənin perspektiv olduğunu, hansının isə diqqətə layiq olmadığını intuisiyanız sizə deyəcək. Ünsiyyət yeni müttəfiqlərin aranması, dostlarla təmaslar və romantik görüş üçün əlverişli zamandır. Gün parlaq və zəngin olacaq, xoşunuza gələcək. Uzun müddətdir cəsarət etmədiyiniz işləri görməyə başlamağın vaxtı çatıb. Bir çox cəsarətli təşəbbüsləriniz uğurlu alınacaq. Bəzi oxatanlar yaxşı sövdələşmələr bağlayacaq və ya gəlirlərini əhəmiyyətli dərəcədə artırmaq üçün bir yol tapacaqlar. Tərəfdaşın mövqeyini nəzərə alaraq fəaliyyəti razılaşdırın. Yaşam məkanı və fəaliyyətinizdə mühüm sahələrdə harmoniya yaratmaq, nizama nail olman imkanlarını əldən verməyin. Şəxsi münasibətlərdə intuisiyanız hissləri nizamlayacaq, bacarıqlarınızı çox qiymətləndirməmək vacibdir. Siz həqiqətən çox şey edə bilərsiniz, lakin bəzi problemlərin həllində hələ də köməyə ehtiyacınız var, bunun üçün etibarlı müttəfiqlərə müraciət etmək daha yaxşıdır. Bunu nə qədər tez etsəniz, istədiyiniz nəticəni bir o qədər tez əldə edəcəksiniz, özünüz olun. Bu, qarşı tərəfdə xoş təəssürat yaratmaq üçün yetərlidir, yaradıcılıq potensialının səviyyəsi aşağı düşəcək. Başqalarının ideyalarından yararlana bilərsiniz. Partnyorunuz çox işgüzar olduğunuzdan şikayətlənir və siz ona sərt reaksiya verirsiniz. Ancaq bu vəziyyəti həll etməyin yeganə yolu ona sıx iş həyatınızdan uyğun bir dildə danışmaqdır. Maliyyə yatırımlarınızda diqqətli olmalısınız, ətrafınızdakı insanların dediklərinə qulaq asmaq faydalıdır. Gün romantik münasibətlərdə təşəbbüsü ələ keçirmək, məsələn, bəyəndiyiniz insanı görüşə dəvət etmək üçün mükəmməldir. Oxatan ailəsini xoş xəbərlər gözləyir. Oğlaq. Sizi ən vacib məsələlərin həlli üçün mükəmməl, uğurlu, məhsuldar gün gözləyir. Çətin bir işin öhdəsindən gəlməlisinizsə, kömək edən tapılacaq, yaxınlıqda istənilən vaxt kömək etməyə hazır olan insanlar olacaq. Köhnə dostlarla ünsiyyətdən zövq alacaqsınız. Bəzi oğlaqlar pozduqlarına peşman olduqları əlaqələri bərpa etməyin yolunu tapacaqlar. Qaydalara riayət etməyə, ənənələri pozmamağa çalışın. Sınanmış, etibarlı yolla gedin. Risk etməyin. Belə taktika məntiqidir, səhvlərə yol verməməyə imkan verir. Amma uğurun sürətlə əldə olunacağını düşünməyin. Bahalı, statuslu əşya ala bilərsiniz. Geyim almaq fikrindəsinizsə, klassik stilə üstünlük verin. Tələsməyin. Bugün ətrafda boşboğazlıq və çaşqınlıq hökm sürərkən belə sakit qalmaq bacarığı sizə çox faydalı olacaq. Əgər tələsməsəniz, keçici duyğulara qapılmasanız, tezliklə uzunmüddətli məqsədlərə necə nail ola biləcəyinizi anlayacaqsınız. Lazım və vacib bildiyiniz işlərlə məşğul olun. Seçim məcburiyyəti yaranarsa, situasiyanın dərhal dəyərləndirərək təcili qərar qəbul edin. Bugün gözləntilərin tam tərsinə olaraq rəqibləri qabaqlaya bilərsiniz. Görüş, yazışma, informasiya axtarışı, gələcək işlərin planlaşdırılması üçün uğurlu gündür. Ciddi məsələləri tərəfdaş, həmkar və ya şəriklə müzakirə edin, günə tanış işlərlə başlamaq daha yaxşıdır, xoşa gəlməz sürprizlər olmayacaq, istədiyiniz nəticəni tez əldə edəcəksiniz. Bundan sonra yeni bir işə keçə bilərsiniz. Yeri gəlmişkən, yaxınlıqda sizə kömək etməyə hazır olan, ən cəsarətli ideyaları belə dəstəkləməyə hazır olan insanlar olacaq. Kiçik maliyyə gəliriniz ola bilər, böyük məbləğdə pul əldə edə bilərsiniz. Bizneslə məşğul olursunuzsa, kommersiya layihənizi reallaşdırmaq üçün investor tapa biləcəksiniz. Yaxınlarınızla münaqişə yaratmayın. Emosional və məntiqi tarazlığınız pulun hərəkətindən asılı olaraq inkişaf edir. Bugün ətrafınızdakılara inanmaqdan daha çox özünüzə güvənmək istəyirsiniz. İstəklərinizə yeni istiqamət vermək lazımdır. Ətrafınızdakı bir çox insana, o cümlədən özünüzə qarşı reaktiv münasibətiniz var, arzularınızda artım var, cari işlərə diqqəti əsirgəməyin. Həssas və sərvaxt olun, nağd pul daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən gəliriniz ola bilər. Alış-verişə tələsməmək daha yaxşıdır, düzgün seçim etmək o qədər də asan olmayacaq. Lakin əhəmiyyətli maliyyə itkiləri də çox az ehtimal olunur. Dolça.
gün sizi pul gəliriyle sevindirecek, bazı dolçalar gözlediklerinden de çok kazanç elde edecekler. Uğurlu alışlar mümkündür, hem özünüzü hem de sevdiklerinizi sevindiren şeyleri səhvsiz seçeceksiniz. Risk etmekten çekinmeyin. Qətiyyət ve əzmkarlıq size uğur vəd edir. Sizi tənqid etmeyen, destekleyen insanlarla daha çok ünsiyyətdə olun. Bədbin insanlarla temasları minimuma indirin. Kiçik gelirler olabilir. Alışverişte bədfərclik etmeyin. Günə başlamaq ünsiyyətdə aydınlık tələb edəcək. Adətən tənqidi iradlarla əhvalınızı pozan, sizi narahat edən və əsəbləşdirən adamlarla uzun söhbətlər etməməlisiniz. Ətrafınızda sizi başa düşən və dəstəkləyən insanlar varsa, dərhal özünüzü daha yaxşı hiss edəcəksiniz. İşlə məşğul olun, ətrafınızdakı insanın sizə təzyiq və təsir göstərmələrinə imkan verməyin. Bugünkü fəaliyyətin istənilən nəticəsi maddi olmalıdır. Danışıqları rəsmiləşdirmək, yaxud da qarşı tərəfdən öptəlik almaq vacibdir, heç nəyi gözdən qaçırmayacaqsan. Bəzi dolçaları qeyri-adi görüşlər və möhtəşəm xəbərlər gözləyir, şəxsi münasibətlərdə təşəbbüskar olun. Hisslərinizi etiraf edin, yaxınlaşma istiqamətində ilk addımı siz adın. Səfər və ya səyahət yaxşı alınacaq. Yeni, maraqlı tanışlıq ola bilər, müsbət tendensiyaların təsiri həyatın digər sahələrində də nəzərə çarpacaq. Özünüzü zihni olarak birləşdirməyə çalışmalısınız. Seçimlərinizdə daha diqqətli olmalısınız. Keçmişdə qalmalı olan problemlərin bir daha gündəmə gəlməməsini təmin etməlisiniz. Unutmayın ki, addım-addım irəlilədiyiniz müddətcə hər cür problem və çətinlikləri geridə qoya bilərsiniz. Şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Anlaşmazlıqlar və mübahisələr keçmişdə qalacaq, təkcə yaxın insanlarla deyil, həm də yeni tanışlarla yaxşı anlaşacaqsınız. Şəxsi həyatınızda partnyorunuzla bağlı ailə üzvləri ilə mübahisə edə bilərsiniz. Əgər hisslərinizə əminsinizsə, yaşadıqlarınızın arxasında dayanmalısınız, günün ilk yarısında əlverişli olan emosional fon sonradan daha da gərginləşəcək. Hansı fəaliyyətlərin əhvalınızı yüksəldə biləcəyini düşünün və onlara vaxt ayırın. Balıq. Hadisələr istədiyinizdən daha yavaş inkişaf edə bilər. Ancaq bu barədə narahat olmamalısınız, planlaşdırdığınız hər şeyi və daha çoxunu etmək üçün mütləq vaxtınız olacaq. Köhnə tanışlar bir çox məsələlərdə sizi kömək etməkdən məmnun olacaqlar. Onların bilik və təcrübələri çox faydalı olacaq. Günün ilk yarısı uğurludur. Bu zaman ərzində nə qədər çox faydalı iş görə bilsəniz, o qədər yaxşıdır. Müsbət təmayüllərin təsiri tədricən azalır. Axşam saatlarına yaxın problemlər yarana bilər. Səhhətinizdə problemlərin yaranması yuxusuzluq istisna deyil. Hadisələrin emosional mahiyyəti zəifləyir, işgüzarlıq artır. Bundan yararlanmağa çalışın. Yaradıcılıq imkanlarınız yüksək səviyyədə olsa da, ətalətlə davransanız, irəliləyiş şansını qaçıra bilərsiniz. Yaxın ətrafınızdakı insanlardan izafi diqqət gözləməyin, ayaxınlarınızla münasibətlər davranış və sözlərinizdən asılıdır. Nə isə alınmırsa, günahkarlar aramayın, öz davranışınızı təhlil edin. Ailə əmlakı və maliyyə məsələlərini müzakirə etmək məsləhət deyil. Pul üstündə münaqişə yarana bilər. Fərqli insanlarla anlaşa bilmək, sizdən tamamilə fərqli olan adamlara belə yanaşma tapmaq sayəsində çox işdə uğur qazanacaqsınız. Əgər istəsəniz, bugün iş kimi başlayan münasibətlər zamanla dostluq və ya romantik əlaqəyə çevrilə bilər, nağd maliyyə daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən hədiyələr və sürprizlər ola bilər. Gün maliyyə məsələlərinin həlli sövdələşmələr üçün münasibdir. Şəxsi münasibətlər baxımından əlverişli olacaq. Əgər əvvəllər sizinlə yaxınlarınız arasında hər hansı fikir ayrılığı olubsa, bugün hər şeyi sakit şəkildə həll etmək mümkün olacaq, planlaşdırılmamış xərclər ehtimal olunur. Dəyərlərinizlə bağlı yeni təşəbbüslər etmək istəyə bilərsiniz. Həm də mühüm qərarlar verə biləcəyiniz bu prosesdən maksimum yararlanmaq şansınız var, əgər limitlər daxilində hərəkət edə bilsəniz, heç bir problem və problemlə qarşılaşmayacaqsınız. Ümumiyyətlə, zəhmətlərinizin mükafatlandırıla biləcəyi bir prosesdən keçirsiniz. Çox güman ki, onlar bəzi ev işləri, yaxınlarınızla birlikdə istifadə edəcəyiniz faydalı əşyaların alınması ilə əlaqəli olacaq.
Axşam saatları xüsusilə öyrənmək, məlumat toplamaq və təhlil etmək həmçinin yaradıcılıq üçün əlverişli olacaq.